Ermənistan 30 il ərzində işğal etdiyi ərazilərdə maddi mədəniyyət abidələrimizi vəhşicəsinə dağıdıb, yerlə yeksan edib. Düşmənin niyyəti Qarabağın Azərbaycan xalqına məxsus olması faktını sübut edən çox sayda qiymətli tarixi abidələri, məscid və ziyarət yerlərini yox etmək olub. 44 günlük vətən müharibəsi nəticəsində tarixi torpaqlarımızı düşməndən azad etdikdən sonra erməni vandallarının bədxah əməlləri bütün çılpaqlığı ilə üzə çıxıb. İndiyədək dövlət qeydiyyatında olan 313 tarix mədəniyyət abidəsinin monitoringi həyata keçirilib. Bundan əlavə həmin ərazilərdə yerləşən dövlət qeydiyyatında olmayan tarixi memarlıq arxeoloji əlamət daşıyan 113 obyekt aşkar edilib. Həmçinin aparılan monitorinqlər zamanı 637 mədəniyyət müəssisəsi aşkar edilib ki, onlardan 327-si kitabxana, 258-i mədəniyyət evi və klub müəssisəsi, 20-si muzey, 24-ü uşaq musiqi məktəbi, 1-i kinoteatr, 2-si teatr, 2-si qalereyadır. Müəssisələrin hamısı demək olar ki, tamamilə dağıdılmış vəziyyətdədir. İşğaldan azad olunmuş ərazilərdə məscidlər, mədrəsələr, körpülər, məbədlər də nəinki dağıdılıb, eyni zamanda bir çox hallarda təyinatına uyğun olmayan şəkildə istifadə olunaraq xalqımızın milli mənəvi dəyərləri təhqir edilib. Burada Füzuli rayonunda Hacı Ələkbər məscidi, Dədəli, Mirdinli, Gecəgözlü, Yuxarı Veysəlli kənd məscidləri, Horadiz kəndindəki iki məscid, Cəbrayıl rayonunda Süleymanlı və Papı kənd məscidləri, Qubadlı rayonunda Məmər və Yusif Bəyli kənd məscidləri, Zəngilan rayonunda Zəngilan şəhər məscidi, Malatkeşin və Zəngilan kənd məscidləri xüsusilə qeyd olunmalıdır. Qaraağac qəbristanlığında yerləşmiş yerli əhəmiyyətli memarlıq abidəsi olan Uğurlu Bəyin türbəsi də daxil olmaqla 19-cu əsrə aid 4 türbə tamamilə məhv edilib. Ağdam şəhərində yerləşən Pənahəli xanın və Mehdiqulu xanın türbələri də dağıntılara məruz qoyulub. İbrahim Xəlil xanın türbəsi isə tamamilə yerlə yeksan edilib. Erməni silahlı qüvvələri tərəfindən ən çox dağıdılan daşınmaz mədəni irs nümunələri İslam dini abidələri, yəni məscidlər, türbələr və digər inanc yerləri olub. Ermənilər xalqımıza məxsus məscidlərdə ev heyvanları, o cümlədən donuz saxlamaqla azərbaycanlılara qarşı öz nifrətlərini nümayiş etdiriblər. İşğal olunmuş ərazilərdə yerləşən zəngin mədəni irsə, o cümlədən xüsusi əhəmiyyətə malik unikal abidələrə bu cür münasibət dünya irsinə qarşı yönəlmiş təhdiddir. Ermənistan tərəfinin digər bir təxribatı isə Şuşa şəhərindəki Yuxarı Gövhərağa məscidində dırnaqarası bərpa işləri adı altında abidənin tarixini saxtalaşdırması, xalqımıza məxsus bu tarixi tikilinin Fars məscidi olmasını iddia etməsidir. Məqsəd isə iki qonşu və dost xalqı bir-birinə qarşı qoymaq idi. Ermənistan tərəfinin vandalizmi yalnız müsəlman tarixi dini memarlıq abidələrinə deyil, həmçinin xristiyan tarixi dini abidələrinə münasibətdə də özünü göstərib. Belə ki, Kəlbəcər rayonunda yerləşən Xudavəng və Gəncəsər manastırları da daxil olmaqla, Qafqaz Albaniyasına aid bir çox mənbələr mənimsənilərək vandalizmə məruz qalıb. Xudavəng manastırına aid Arzu Xatun kilsəsinin şərq divarındakı manastırın incisi hesab olunan freska xüsusi üsullarla kəsilərək götürülüb. Gəncəsər manastırında aparılmış qanunsuz təmir işləri nəticəsində onun əzəli görkəminə zərər dəyib. Laçın, Kəlbəcər, Zəngilan, Qubadlı Alban məbədləri ilə, Alban monastırları ilə zəngindir. Bax, bu abidələrin əksəriyyətini erməniləşdirməyə çalışıblar. Güya ki, bunlar erməni məbədləridir. Yəni, belə saxtakarlığa əl atırlar və onlar hansıları ki, özünü külləşdirə bilmirlər, yəni erməniləşdirə bilmirlər, bu abidələri məhv etməklə məşğuldurlar. Təcavüzkar Ermənistan rəhbərliyinin təşkilatçılığı ilə Xocavənd rayonunda yerləşən Azıq mağarası, Ağdam rayonunda yerləşən Şahbulaq qəsrinin yaxınlığında xarici ölkələrdən olan mütəxəssislərin də daxil edildiyi saxta arxeoloji ekspedisiyalar tərəfindən qanunsuz qazıntı işləri təşkil olunub. Hələ müharibənin gedişi dövründə, demək, artıq müharibənin sonuna yaxınlaşırdı və həmin vaxtlarda hərbiçilərimiz bizə məlumat verdilər ki, buradakı işğaldan azad edilmiş Azıq kəndində müəyyən o yeşiklər saxlanır, üzərində də Azıq, Azıq sözləri yazılıb və bizə bu məlumat çatanda biz də müvafiq dövlət qurumları ilə əlaqə saxladıq, müəyyən elədik ki, doğrudan da həmin o yeşiklərdə ermənilərin və onların Avropadan gəlmiş, Avropa ölkələrindən gəlmiş həmkarlarının qeyri-qanuni qazıntılarının nəticələri orada saxlanır və
Dövlət Tərkibatçı Xidmətinin köməkliyi ilə bizim ministrumuzun əməkdaşları ilə həmin o materialları biz Bakıya gətirməsə nail olduq və indi həmin o materiallar Arxeoloji və Etnografiya İnstitutunun fondunda yerləşdirilibdir. Ermənistan tərəfinin mədəniyyət obyektlərinə qarşı bu cür vandalizm aktları bir çox beynəlxalq sənədlərə, o cümlədən 1954-cü ildə Haaqada qəbul edilmiş silahlı münaqişə zamanı mədəni sərvətlərin qorunması haqqında konvensiyanın, arxeoloji irsin qorunması haqqında Avropa konvensiyasının, ümumdünya mədəni və təbii irsinin mühafizəsi haqqında konvensiyanın müddəalarını kobud şəkildə pozub. Qeyd edək ki, aprelin 18-i dünyada beynəlxalq abidələr və tarixi yerlər günü kimi qeyd olunur. Bu əlamətdar gün UNESCO tərəfindən 1983-cü ildə təsis olunub. Məqsəd insanların diqqətini abidələrin və tarixi yerlərin qorunmasına yönəltməkdir. Amma təəssüflər olsun ki, beynəlxalq təşkilatlar tərəfindən bu diqqəti görmürük. Azərbaycanın bir qrup ziyalısı UNESCO-ya müraciət ünvanlayaraq, Ermənistanın həyata keçirdiyi siyasət nəticəsində bu ölkə ərazisində Azərbaycan xalqına məxsus yüz illərlə tarixi olan mədəni irsin tamamilə yox olması təhlükəsi ilə bağlı ciddi narahatlığını bölüşüb. Eyni zamanda işğaldan azad olunan ərazilərin maddi mədəniyyət nümunələrinin monitorinqinin təşkil olunması istənilib. Lakin təəssüflər olsun ki, qurum tərəfindən müraciətlərə hələ də cavab verilməyib.